Ermənistan Xarici İşlər Nazirliyi Azərbaycanı Ermənistanı faydalı düşmən obrazında təqdim etməkdə iddiam edir. Bununla bağlı qeyd olunmalıdır ki, Ermənistanın 30 ilə yaxındır ki, Azərbaycanın ərazilərini hərbi işğal altında saxlaması və bütün dünyanın qınadığı təcavüzkar siyasəti ilə özünə artıq düşmən obrazını çoxdandır ki, qazanıb. Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayeva bildirib ki, Ermənistanın hazırki rəhbərliyinin həm ölkə daxili iflasa uğrayan siyasəti, həm də ki, hərbi işğalı davam etdirən xarici siyasəti onun elə öz xalqının bugünü və gələcəyinə qarşı düşmən mövqeyindən çıxış etdiyini açıq-aşkar nümayiş etdirir. Azərbaycan Prezidentinin BMT Baş Assambleyasının qlobal pandemiya ilə mübarizəyə həsr olmuş xüsusi sessiyasının çağırılması təşəbbüsünə qarşı çıxış etməklə Ermənistanın hazırki rəhbərliyi əsl simasını nümayiş etdirdi. Bütün dünyanın maraqlarına xidmət edən bu təşəbbüsün məhz Azərbaycan tərəfindən irəli sürüldüyü üçün onun əleyhinə çıxış edən Ermənistan beləliklə də əhalilərin sülhə hazırlanması çağırışını ciddi şübhə altına qoyur deyə Leyla Abdullayeva vurğulayıb.